Terzi, hafta içi her gün. Canlı yayında. Sizinle. Tamaşaçıları hoş gördük her birinizi. Böyle ilk olarak Aysel Rex grubuna teşekkürlerimi bildiririm. Çok sağ olun kızlar. Bugün de çok güzeldiniz. İradə xanım başta olmaqla her birinize teşekkürler. Beləcə əziz tamaşaçılar, Həyat Tərzi efirdədir. Canlı-canlı artık dünəndən etibaren, ayın birindən etibaren biz sizin görüşünüzə gəlirik. Evlərinizin qonağıyıq və daimi və dəyərli izləyicilərimiz həmişə sizinləyik. Odur ki, bugün də saat yarım ərzində heç darıxmayacaqsınız. Həyat Tərzinizi bizimlə dəyişəcəksiniz. Çoxlu yaxşı qonaqlarımız da olacaqdır. Yəni artıq bir neçə qonağımız studiyadadır. Ezi xanımdan başlamaq istəyirəm. Ezi xanım, xoş gəldiniz. Respublikanın əməkdar artisti, gözəl, sevimli Elza xanım. Sağ ol Amiyə xanım. Mən də elə doğrudan da səni təbrik etmək istəyirəm. Əvvəla bu günlərdə biz Lider televiziya kanalının 15 yaşını qeyd etdik. Dünən qeyd etdik, amma davam eləyir. Bayramlarımız davam eləyir. Bayramlarımız və sənin həyat tərzini, şeylərdə həyat tərzi verilişi artıq canlı-canlı hər gün
bizim tamaşaçılarımızla çok yakın olacak. Doğrudan da hem məsuliyyətlidir. Artık bu məsuliyyətə göre ben senin bacarığına inanıram. Maşallah. Bu sahede çoktan sen artık peşekarlaşmışsan. Çok sağ ol. Uğurlar arzu edirəm. Elə doğrudan da tək bizim həyat tərzimiz belə gül, rəqslə, musiqi ilə, necə deyərlər. Doğrudan da bizim insanlarımıza hər gün saat elə 2 3-ün yarısı iradələrində. Hə, 14-30. Bəzi insanlar olur, görürsünüz ki, belə keyfləri onların biraz necə deyərlər? İşdə qapılırlar, yorğun olurlar, bəli, depressiya qatılan insanları elə sən həyat tərzi verilişindən onlara böyük bir emosiya verəcəksən. Təbrik edirəm səni, uğurlar arzu edirəm. Nedir televiziya kanalında öpürəm bağrıma basıram bütün əməkdaşlarını. Rəhbərliyi başda olmaqla sizə uzun ömür can sağlığı arzu edirik. Təşəkkür edirəm. Qısaca Elçini təqdim edeyim. Elçin bizim müasir ev verilişimizin aparıcısıdır və artıq liderdədir. Xoş gəlmişsən Elçin. Çox sağ olun. Mən də sizi təbrik edirəm. Çox sağ olun. İlk öncə sənin də bayramın idi. Mənim də bayramımız idi. Və bugün iki qat bayramdır ki, sizin də ad gününüzdür. Təbrik edirəm və hədiyyə istəyirəm təqdim edeyim icazənizlə. Biraz sonra təqdim edəyəm. İcazə verirsənsə, çünki sponsorumuz var. Dərhal baş sponsorumuzu təqdim etməliyəm. Dəniz Mebel Salonu bizim baş sponsorumuzdur, dostlarımızdır. Sponsorsuz bir günümüz olmasın. Niyə? Çünki bizimlə əməkdaşlıq edirlər və Dəniz Mebel Salonu neçə illərdir ki bizim dostlarımızdır. Babək prospektində yerləşir və gözəl yeni mebel dəstləri vardır ki, mən biraz daha sonra daha çox danışacağım bu haqda. Amma indi isə istəyirəm bir balaca sürətə baxaq Dəniz Mebel Salonu haqda. Daha sonra söhbətimiz burada çox maraqlı olacaq. Təşəkkürlər, Dəniz Mebel Salonunda gözəl mebel dəstləri var və düşünürəm ki, hər biriniz öz seçiminizi eləyəcəksiniz elə bizim proqramdan. Elçin, hədiyələr görürəm. Təbii ki, bu yəqin ki, mənə çatacaq bu hədiyələr. Mənə çatacaq. Aha. Bu Sinansis şirkəti, inşaat şirkətinin adından sizə təqdim edirəm. Ad gününüzü təbrik edirlər əməkdaşlarımız. Çox gözəl bir gül dəstidir. Çox sağ olun. Bu da mənim şəxsən adımdan xüsusi əl işləməsidir. Sırf sizin üçün Qazaxıstandan gətirilib. Aha, əl işidir. Bəli. Çox gözəl, çox sevindim, çox təşəkkür edirəm. Hər zaman həyatınız, bax elə, həyat tərzi kimi şən, gözəl, xoş olsun inşallah. Çox sağ ol Elçin. Sən istirahətindən danışacaq biraz sonra Elzi xanım. Gedib istirahət edib yayda, İstanbulda olub, Tarkanın ailəsi ilə şəkillər çəkdirib. Çox gözəl bir söhbətlərimiz olacaqdı. Amma Tarkana da oxşayır biraz. Mən də yeri gəlmiş yalanmıyor. Mən bilmədim sənin adı günündür. Mən özüm demədim. Özün demədin, özüm yox, demədim. Qalsın qulluğunda. Mən də sənə ən gözəl bilirsən ki, siz hədiyəsiz. Sən hədiyəyə layiq bir dostsan. Özünüz hədiyəsiz. Yox, mən gəlimiz sənə hədiyəmi gətirəcəm. Bağışlayın məni. Hədiyə istəyirsiniz hədiyə eləmək. Onda bir mahnı ifa edin. Buyurun. Gəlsin. Saçları ipek sen ki
Hanım, teşekkür ederim. Çok sağ olun. Hayat Tarzı hafta içi her gün canlı yayında sizinle.
Ay, teşekkürler. Renka Renka, hoş gelmişsin. Tamaşaçılar bilsin ki, çok güzel rəqs elədin. Şamı zəhmət olsa qoymayam yanıma. Ay, sağ ol. Belə lap yerinə düşdü bu şamın burada olmağı. Əyləş Renka, hoş geldin. Bu gözəl rəqsinə bizimlə birlikdə Renka olacaq. Haqqında çox eşitmişdim, amma üzünü görməmişdim. Nə yaxşı gəldin, xoş gəlmişsən. Sağ ol, çox sağ ol. Xoşuma gəldi, geyimin də yaxşıdır. Belə deyək də çox açıq deyil, bağlıdır. Düz deyilmi? Adətən öyrəşmişik, mən... oriental olur. Rena xanım, mənim ilk dəfə yadınızdasa o bir damcı su layihəmdə. Siz oradaydınız. Əslində belə deyirlər də, Elza Seyçahan kim necə yeni-yeni başlayırsa, o doğrudan da maşallah o vaxtdan bu vaxta çox böyük inkişaf görmüşəm və bu yaxında qızımı da xeyir işində ilanla rəqs etdi. Bizim Aksana xanım çox istəyirdi. Mən Aksana rəqslərini çox sevirəm, klassik hind rəqsləri. Özü uzaqdaydı, amma Rena'dan xahiş etmişdi ki, Elza xanım üçün. Çünki mənim qızım ilanla rəqsi çox sevirdi. Elza xanım, qızınızın toyu oldu. Çox sağ olun. Təbrik edirik. Gözünüz aydın olsun. Təşəkkür edirəm. Hamı subaylardan görsün. O gün olsun sənin balalarından, ümumiyyətlə bütün subaylardan nəsib olsun bizlərə. Bir ananın arzusu nədir? Balalarının toyunu görmək, deyilmi? Bala da böyük. Ananın ümumiyyətlə arzusu odur ki, balalarını ağıllı böyütsün. Balaları onun üzünü ağ eləsin hər zaman, hər yerdə. Və əlbəttə ki, evləndirmək də anaların, valideynlərin, atanın borcudur. Bundan sonrası onların öz, necə deyərlər, həyatlarıdır, ağıllı yaşasınlar. Artıq biz onları elə bir tərbiyə vermişik ki, Allahın köməkliyi ilə onlar inşallah yaxşı həyatda bir çağırsınlar ki, baş çıxartsınlar. Darıxmırsınız? Darıxıram. Yəni ki, bunu etiraf edirəm ki, darıxıram. Ana qızsız darıxır. Amma bunu da qəbul edirəm ki, artıq onlar, bir dəqiqə qızım indi uzaqdadırlar, burada deyirlər. Amma ki, artıq bu da mənim üçün yaxşı darıxmaqdır, bu xoşbəxt darıxmaqdır. Yəni, bir var, darıxmaqların mənası var. Tək ki, elə bütün qızlar ailə qursunlar, öz həyat yoldaşlarından xoşbəxt olsunlar. Analar da belə bu cəhətdən darıxsınlar onlar üçün. İstirahət eləmədiniz yayda, çünki qətiyyən toya hazırlaşdınız. Toydan da əlavə başqa layihələr, özünüz bilirsiniz ki, məlum səbəblərdə mən bir neçə layihələrdə münsifəm, neçə ildir artıq və belə musiqilər, başım işə də çox qarışıqdır. Ona görə əslində Azərbaycanımızın o qədər gözəl güşələri var, Zəlamiyyə xanım, elə bir-iki gün gedib dincəlirsən. Xalqımız da o qədər bizi sevirlər, o qədər məhəbbət bizə bəxş edirlər ki... Getmək istəyirsiniz istirahətə? İstirahətə inşallah bir iki aydan sonra gedəcəm. Hara yollamaq istəyirsən? Mən Atlanta. Mən istəyirəm Atlanta. Haradan bildiniz? Səninlə getmişdim də mən oraya, yadında deyil. Çoxdandan getmişdim. Çoxdan aparmışdın. Amma çoxdan da aparmırsan. Məmuniyyətlə gedərdim. Gedək, mən istirahət eləməmişəm və Atlanta ailəvi istirahət əyləncə mərkəzinə getməyə dəyər. Əziz tamaşaçılar, sizin də nəzərinizə çatdırmaq istəyirəm. Elə qonaqlar da bilsinlər. Elza xanım da olubdu və bilsin. Bilirsiniz də ora necə gözəldir. Ailəlikcə olmuşuq, çox gözəldir. Necə gözəldir, necə şəraiti var, super şəraiti var. Və ən əsası odur ki, ayın birindən etibarən şok endirim var. Şok, şok, şok. Belə deyək. Üç dəfə İsveç masasında yeməklə bir gəm. 48 növ əyləncə ilə 35 manat. Odur ki, istirahət eləməyə dəyərdiniz, deyilmi? Havalar da elə istiləşib ki, bugündən elə bir yay təzədəndir. Havalar hələ istinəcəkdir. Ayın 15-nə qədər valideynlər, uşaq məktəbə yola salan valideynlər, vaxtınız var, istirahətə gedin. Və siz də, Elza xanım, çox yorulmuşsunuz, istirahətə gedin və indi biraz keçsin. Burada bunlar istirahət edib gəliblər, bunlardan da danışacağım. Beləliklə, Atlanta Ailəvi İstirahət və Əyləncə Mərkəzi süjet təqdim eləmək istəyirəm, amma nəzərinizə çatdırmaq istəyirəm ki, Atlant elə bizim Azərbaycanın Antalyasıdır. Gəlin süjetə baxaq. Qafqazın ən böyük hovuzları və akvaparkları Azərbaycanın Antalyasında, Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzində. Artıq Antalyaya getməyə ehtiyac qalmadı. Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzində böyüklər üçün nəzərdə tutulan iki böyük hovuz kompleksi, 11 növ akvapark, balacalar üçün 11 növ sürüşkən, su əyləncələri, bütün bunlar sizin əyləncənizə əyləncə qatacaq. Əziz valideynlər, uşaqlarınızın istirahətini unudulmaz etmək, adrenalin dolu anlar yaşatmaq istəyirsinizsə, Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzinin seçə bilərsiniz. Bu il Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzində 48 ədəd 2 otaqlı otel blokunda tam əsaslı şəkildə Avropa standartlarına uyğun təmir edilərək turistlərin istifadəsinə verildi. Təqdim olunan bütün istirahət imkanlarına, əyləncə növlərinin sayına və yüksək xidmət keyfiyyətinə baxmayaraq, Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzində qiymətlər Antalya ilə müqayisədə daha ucuzdur. Unutmayın ki, Atlant Ailəvi İstirahət və Əyləncə Mərkəzini seçməklə siz Antalya keyfini elə doğma Azərbaycanda yaşayacaqsınız.
Atlanta ilə və istirahat və əyləncə mərkəzində yay mövsümü davam edir. Atlanta ilə və istirahat və əyləncə mərkəzinin rəhbərliyi sentyabr ayının 1-dən şok endirimli qiymətlər müəyyən etmişdir. Belə ki, bütün turistlərin nəzərinə çatdırırıq ki, sentyabr ayının 1-dən etibarən bütün qiymətlərə 30% endirimlər təklif olunur. İsveç masasında gündə 3 dəfə yemək, səhər, günorta, axşam, 2 hovuz kompleksi, 45 növ əyləncələr və bir gecələmə daxil bir nəfər üçün 35 manat təşkil edəcək. Təbiətin qoynunda keçirəcəyiniz yay keyfi sizə unudulmaz anlar yaşadacaq. Mövsüm boyu sərinlənmək, əylənmək, istirahət etmək istəyənlər indi Azərbaycanın Antalyası olan Atlanta ilə istirahət və əyləncə mərkəzini seçir. Siz də Atlanta ilə istirahət və əyləncə mərkəzinə gəlin, yay istirahətinizi zövqlə keçirin. Və mən burdan elə dərhal bizim informasiya dəstəyinə təşəkkür eləmək istəyirəm. Trend Life, Trend Az, Deyaz, Milli Az. Təşəkkürlər bütün media əhlinə və ən əsası da həyat tərzində hər gün nə baş verirsə siz Trend Life, Deyaz, Milli Az'dan bu informasiyanı ala biləcəksiniz. Və bu arada Elçin, İstirahət göstərdik, Atlant'dan danışdıq, amma sən Türkiyədə istirahət elədin və gözəl istirahət keçdi, buyur. Çox gözəl istirahət keçdi. Biz Ramazan bayramı öncəsi getdik və bayramı İstanbulda qarşıladıq. Və dərhal sonra Antalya getdi, orada Çam Yuva deyilən bir ərazidə çox gözəl istirahət elədik. İstirahətimiz xoş oldu, çünki əzizlərimiz, doğmalarımız yanımızdaydı. Efirə hazırsan. Hazıram, tam işçi qüvvəsi ilə tam hazırlaşmışam. Müasir ev proqramını izləyəcəksiniz Lider televiziyasından, əziz tamaşaçılar. Çünki Elçin həftənin şənbə bazar günləri efirdə olacaq müasir ev verilişi ilə. Bazar günləri 17:30-da. İnanıram ki, təmir etmək istəyən hər kəs artıq bizim verilişimizi izləyəcəklər. Çünki neçə illərdir artıq Liderdə fəaliyyət göstəririk, göstərmişik də və göstəririk də. Çünki Lider hər zaman nömrə 1-dir. Nömrə 1-dir. Şəkil çəkdirmisən Tarkanın anası ilə, bacısı ilə, qardaşı ilə. Nə edirdin orada? Dostluğunuz var? Bizi elə orada qaldığımız yerdə həmin Tarkanın ailəsi də orada qalırdı. Sırf onlar hər zaman istirahət orada gəlir, orada onların orada bəli yerləri var. Çox gözəl istirahət elədik. Tarkanın anasına da buradan salamlar deyirik. Nəşə xanım da adı. Yəqin izləyir. Çox salamlayırıq. Gözəl. Yəqin ki izləyir əlbəttə. Çox xoş istirahət keçdi. Səmimi insanlardır və səmimi istirahət nə edirsiniz deyər. Çox gözəl. Renka, sən də istirahət eləmişsən, yoxsa bütün yay işləmişsən? Yox, mən istirahət eləmişəm, amma Misirdə. Biraz yaxın tutun. Misirdə. Misirdə. Bəllidir, yəni sən ancaq Misirdə istirahat edə bilərsən yəqin ki. Amma gözəl qrupun var, gözəl burada şov olacaq. Sonra bir Eyzəxam ilan gətiriblər. Mən qorxdum, qorxuram amma... Bizim xınayaqtıda da olmuşdu, maşallah. Bizim xınayaqtını heç hamı elə bilirdilər ki, biz başqa şəhərdəyik. Fatimə xanım bizim gözəl rəqqasəmizdə sənin belə ki, xınayaqtı gecələr, maşallah, özü hazırlamışdı. Fatimə gətirdi. Elə qismət oldu toyda da Renka. Maşallah qərbə-qərbə rəqslərlə. İlan bugün buradadır. Səhnəmizdədir, studiyamızdadır. Bir-birindən fərqlidir. Çox qəşəngdir. Doğrudan da mən xoşlayıram onun geyimlərini ki, geyimləri də belə bağlıdır. Zövqlüdür. Zövqlü biz elə geyinir ki, hər necə deyərlər. Sağ olun. Çox sağ olun. Yerindədir. Düşünür də bəli. Belə lazımdır. Məncə də buyur, buyur Renka, buyur. Yox, istədim deyim ki, Elza xanımdan belə sözləri eşitmək mənə çox xoşdur. Çox sağ ol. Sən ilk dəfədir bizim proqramdasan, amma super idi, rəqsin də super idi və daha sonra biz növbəti canlı dəvət eləyəcəyik ilanı bura. Çox qorxuram ilandan Elzə xanım, amma ki, büyündür onu görmək. Anam deyir ki, ilan, mən o zaman konsert olanda heyvanların qorunması üçün verilişlərdə çoxlu heyvanlar gətirdilər. Mən çox qorxmuşdum ilandan əlimi vurmağa. Anam demişdi ki, ilanı görəndə əlindən tutkunan ki, ilan adamda nə ki, belə pis nəfslər var, onları çəkir. İlanın əlindən? Mən şahidi oldum. Bir gün mən həmin ilandan tutmaq lazım. İlanı belə üstünə əli vurursam, ilan adamlar elə bir ki, çəkir də bütün ağrıları və onun şahidi oldum. Verilişdə canlı yayında mən ilana belə əlimi tutanda, bir 5 dəqiqə keçmişdi, halbuki ilanın qabığı dəyişən vaxtı deyildi. İlan təpədən quyruğa qədər qabığını dəyişdi, tər içində. Dedilər ki, gör səndə nə qədər nəzər var ki, ilan qabığını, sarı ilan var, böyük qalın ilan. Bax, o ilan qabığını, Kamilə bizim aparıcımız oradaydı, götürdü qabığı belə. İlanın qabığı çıxdı özündən.
Mən anamın sözü ilə ilandan tutmuşdum. Doğrudan həmən günü 3 dəfə yıxılmışdım mən. Elə yıxılmışdım, pis yıxılmışdım. Allah məni saxlamışdı. Yaxşı ki, ayaqlarım sınmamışdı. Gəldim, elə bir ilanı görən kimi ilandan tutdum. Ve ilanda belə bir ki, belə bir... Sonra yaxşı oldu her şey sizin. Her şey yaxşı oldu, bəli. Bizdə də her şey yaxşıdır. Bir mahnı ifa eləyək, daha sonra Məmliyyətlə, davam eləyəcəyik. Bəli. Şam ışığında. Şam ışığında. Şamımız da var. Gözəl. Təşəkkürlər Elza xanım, çox sağ olun. Sözləri istəyərdim. Barat Abdullayeva məxsusdur, musiqisi mənə. Aranjman Cavid Cavadoğlu. Bundan öncəki də Cavid müəllimin sözlərindədir. Musiqisi mənə. Aranjman Tərlan. Məhəbbət çox ansamlı. Sağ olun. Çox gözəl. Mən istəyirəm tamaşaçılar bilsin ki, biz Elza xanımla konservatoriyada bir yerdə oxumuşuq və Elza xanımın mahnıları həmişə sevilib. Yəni sizin mən elə mahnıları bilirəm ki, o vaxtki vaxtlardan yəni yadımda qalıb. Elə gözəl mahnılar yadımda qalıb ki, elə siz onları bax belə
Lirika sizdə super alınır. Elə ritmik də super alınır. Təşəkkür. Bugün ad günündə sənin mahnılar da toxundu yəqin ki bu mahnı. İzlərimə toxundu biraz. Çox sağ ol. Düzdür, baxmayaraq ki ad günümdür, amma bugün bizim Lider Televiziyasının gözəl redaktoru var, İmmiyə xanım. Mən onu da təbrik edirəm. Bugün ikimiz də aşağıda gəldim, gördüm İmmiyə xanım gözəl bir tort kəsiblər, qeyd edirlər. Tez yaxınlaşdım, özüm də oturdum, dedim mənə də düşür də, mənim ad günümdür. Vaxt yoxdur deyə, amma təbrik edirik. İmmiyə, sən də təbrik edirik. Allah sən can sağlığı versin. Can sağlığı arzulayıram və nəsası da... Mən də təbrik edirəm buradan İmmiyə xanımı. Aha, yəqin ki, mənim tort payımı saxlayıb aşağıda. Aşağıda var tort. Excellent kafeye düşəcəyim mütləq. Maşallah, mən doğrudan da Excellent kafesinə şirkətinə də prezidenti başda Hacı Quliyev olmaqla təşəkkürümüzü bildiririk. Çox dəyərli dostumuzdur. Hər zaman orada hər şey hazır. Doğrudan Lamiyyə, sən deyirsən, sənin üçün əslində ad günlərini qeyd etməliyik, bizim borcumuzdur. Doğrudan da neçə illərdir Lamiyyə bu sahədə. Yəni ki, öz əziyyətinlə, necə deyərlər, damla-damla yığmışam bu belə sənət karyerasını. Əslində sən peşəkar musiqiçisən, konservatoriyanı bitirmişsən. Evet. Doğrudan da sənəti sevirsən, həm ailə canlısan, həm dost canlısan. Doğrudan da səninlə bir dost kimi, bir əməkdaş kimi fəxr eləməyə dəyər. Çox sağ ol. Ona görə də hər zaman biz sənin yanındayıq. Bugün biraz bəstəkarın da borcudur ki, bəstəkarın da hər bir bəstəkarın borcudur ki, hər bir mövzuda mahnılar yazsın. Bəzən bəstəkarlar monotonlu yazırlar. Mən o bəstəkarları misal üçün qəbul etmirəm. Amma vətənpərvər, gözəl vətənpərvər sizin əsərləriniz var ki, o haqda da danışacağıq. Bəli. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evinizin seyirləyici güşəsi. Həyat tərzi, həftə içi hər gün, canlı yayımda, sizinlə. Həyat tərzi, canlı yayımda, həftə içi, sizinlə. Mütləq bizi izləyin, hər zaman, həftə içi, 5 gün, mütləq baxın, 14:30-dan. Mən niyə bura gəlmişəm, istəyirəm yaxınlaşım biraz, amma qorxuram. Burada Ryanka artıq ilanlandım. Ömründə birinci dəfədir ki. Çox oy. Rəqs olacaq mı Ryanka? Ümumiyyətlə bu səndən qalır yoxsa? Yox, buna İlan... baxan var. Acil adam baxır buna, amma mən sadəcə oynayıram. Bu eşitdim ki, boğub səni bir dəfə. Amma onlar məndə də əlim. Yəni bir dəfə boğub, hə. Baxın bir dənə. Hə. Qorxmuram ki, oy. Ay can, uşaqlar. Bunlar ki, oğlanlarındır bu sənin. Bunlar necə gəldilər bunlar efirə? Ay şəriyə, bunu tanıdım. Bu sürpriz idi. Can, görürsən. Mən xəbərim yox idi. Can, çox sağ ol. Maşallah, böyüyüblər, elə bilirəm ki. Mamalarını təbrik ediblər. Nə zaman gəldilər? Çox sağ olun uşaqlar, çox sağ olun. Görürsən, İlanı əl uzan vuran zaman uşaqlar gəldi. Bu sürpriz idi, sürpriz idi. Allah diyor. Hardan? Kollektiv adına. Çox sağ olun. Bu sürpriz idi. Mən bilmirdim bu həyat tərzinin sürprizidir uşaqlar. Çox təşəkkür edirəm bütün kollektivə. Çox sağ olun. Çox təşəkkür edirik. Çox xoş oldu mənə belə gözəl kollektivin mənə bir sürpriz elədi. Artıq özümü itirdim və bilmirəm nə deyim. Elza xanım. Bu nə sürpriz idi? Maşallah. Uşaqlar görünə gözəl vaxt gəldi. Mənim uşaqlarımdır. Hə. Çox gəl bura görüm. Təşəkkür edirəm. Çox qorxurlar Lamiya, qorxurlar. Kim elədi bu əsrar? Can, bura gəl. Aha. Bu papasına oxşayır. Gedir. O isə sənin anana oxşayır. Aha, aha. Bu atasına oxşayır. Çox sağ olun, çox sağ olun. Gəlin bura. Gəlin gedin, mənim yanıma. Oturun o tərəfdə. Gəlin mənim yanıma. Aha. Ayxandı, Nicatdı. Mənim heç xəbərim yox idi bu sürprizdən. Oradan? Vallahi heç xəbərim yox idi. Mən bilsəydim də qoymayacaqdım. Yəqin Azər eləyib yoldaşın. Yox, məncə redaktorlar eləyiblər, çünki burada belə sürpriz, çox təsadüfi bir sürpriz idi. Allah saxlasın. Və sözüm yarımçıq qaldı. İlan necə qalır? İlan harada qalır? Bu akvaryum kimi terrarium var. Aha, yaxın içində qalır. Onun içində qalır. Sakitcə. Yaşayır özü üçün. Yaşayır. Boğmuşdu bir dəfə səni. Hə, bəli, konsertdə boğmuşdu, amma yaxınlaşdım, açdılar. Hə, açdılar. Yəni xüsusi adam var ki, bunu bacarır. Bəli, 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 buna baxaq. Çox qorxuludur amma. Çox qorxuludur. Bu elə bil öz yeməyini boğub yeyir. Yəni dişləmir. Boğur, sonra yeyir. Ona görə də mən də boğmuşdum. Aha. Adətən deyirlər ilan çox gözəl bir heyvandır. Doğru. Əslində gözəl ilan sakit heyvandır. Deyirlər ki, ilana dəyməsən sənə dəyməz. Elə düz sözdür. Yəni quyruğunu tapdalamasan və ya ümumiyyətlə dəyməsən, ilan öz işi ilə məşğul. Hə, heyvan da. Sadəcə dərisini soyulanda biraz apasına olur. Çox gözəl. Bu çiçəklər də gəlib bura. Bilmirəm nə yazılıbdır.
Vallahi xəbərim yox idi. İnanın ki, L hərfidir. Və mən təşəkkür eləmək istəyirəm burada Edelweiss kampaniyasına, Edelweiss çiçək butikinə. Edelweiss çox gözəl dostlarımızdır. Mütləq nəzərinizə çatdırmaq istəyirəm ki, əgər toy, xına yaxdı, nişan və ümumiyyətlə bir hədiyə istəyirsinizsə təşkil eləmək, inanın Edelweiss bunu 15-20 dəqiqənin içində həll eləyir, təşkil eləyir və düşünürəm ki, Edelweiss-ə müraciət eləməyin vaxtı da artıq. Edelweiss çox tanınır və çox gözəl komandası ilə seçilir. Elnur qardaşıma buradan xüsusi təşəkkürlər eləyirəm. Edelweiss-in telefon nömrələrini görürsüz efirdən. Mütləq telefon açın və bütün nə ki xeyir işləriniz var, hamısını Edelweiss-ə tapşıra bilərsiniz. Və bu arada rəqs olacaq mı ilanla? Gəlirmi? Onda ilanla bir rəqs eləyək, daha sonra söhbətimizi davam eləyəcəyik. Alqışa dəyir. Qorxdun Nicat? Nə? Qorxmadın? Yox. Görsən ilanın sakit oturub lan buna. Hə, sakit. Getmək istəmir. Adı nədir? Ryanka çox sağ ol. Kleopatra. Kleopatra. Ryanka təşəkkür edirəm. Doğrudan da Kleopatra kimi çox gözəldir. Bu yəqin ki studiyada qalmayacaq, hə? Verməlisən bunu. Verməlidir. Çünki onun da öz vaxtı var. Yeməyi içməyi var yəqin ki. Yola sal getsin ilanı. Yola sal qorxuram. Belə bir kəlam var. Dəvə kimi müdrük, ilan kimi ayaq, göyərçin kimi məyus olmaq lazımdır. Məsum. İlan baxmayaraq ki, həmişə yatır, amma ilan çox ayaqdır.
Çok ayıqdı. O ayıqdı. Bax yara o görsən ki belə dəvə kimi müdürlük, ilan kimi oyaq və göyərçin kimi məsum olmaq lazımdır. İnsanlara məsləhətdir bu. Süleyman Peyğəmbərin ümumiyyətlə heyvanları da sevmək lazımdır. Bəli, çünki heyvan da canlıdır. Heyvanları Allah insanlar üçün yaradıb. Amma ilana Allah belə oxumuşam ki kitabda ilana sürünməyi Allah cəza verib. Çünki şeytan insanları ilan simasında yoldan çıxardıb Həvvanı. Ona görə ilana o cəzanı verib ki sən hər zaman torpaqda sürünəcəksən. Heyvana o cəza da Allahdan. Belə. Çox gözəl. İndi mən istəyirəm ki reklamlara keçidimiz var mı? Yoxdur. Elzi xanım. Amiya həyəcanlıdır. Gözəl bir maşallah sürprizlər sizdə gəlir. Sürprizlər. Vallahi xəbərim yox idi. Bu gün də doğum komandanın sürprizidir. Çox ən gözəl hədiyyə sənə uşaqlardır, evladlarındır. Bilirlər ki mənə desəydilər qoymayacaqdım. Məndən xəbərsiz eliblər bunu. Bir də görəcəksən böyüyüblər. 2 dənə də qızım var. Niyə görə evləndirəcəksən gəlinlər olacaq qızların. Qızdı mı sizin gəlin sizə? Əlbəttə ki qızdan da artıqdır. Bəli, mənim 4 evladım var indi. 2 oğlum var, 2 qızım var. Çok mən hətta telefonumda uşaqlıqdan oğlumun adını yazmışdım, oğlum ürəyim. Qızımın adını yazmışdım, nəfəsim canım. İndi gəlinimə yazmışam, qızım nazım. Elxanı yazmışam ki, ağıllı balam. Çox ağıllıdır kürəkən. O yeznə idi də? Yeznə ağıllı balam. Ona görə Allah sənə də nəsib edəcək. İnşallah görəcəksən. Oxuyuruq yoxsa? Cavan qaynana olmaq hər adama nəsib olmur. Allaha şükürlər eləyirəm ki, bu yaşda doğrudan mən qaynanayam. Mən də sizi təbrik eləyirəm və mahnı, buyurun. Mahnı gəlsin. Thank you.
Təşəkkür edirik Eyza xanım. Çox sağ olun. Ayxan balına bir bu da mənim həyat tərzim. Bir aşkı bölüşdük. Bir həyatı bölüşdük. Sözləri Gəndirə Paşayeva, musiqisi Elza Seyidcahan. Çox gözəl aranjman isə Givi. Aha, bəli, təşəkkürlər. Anlamıyorlar. Təşəkkürlər və Və bu arada mən bilirsiniz ki, həyat tərzi daima əməkdaşlıq eləyirik biz gözəl şirkətlərlə və o şirkətlərdən biri də neçə illik dostlarımız Chaxtex firmasıdır. Chaxtex həm gəlinlik olaraq insanların, xanımların yaddaşında var, həm də bir moda evi kimi. Və sabahları inşallah bu studiyada Chaxtex moda evinin modelyeri olacaq, gözəl yeni kolleksiya olacaq. Odur ki, mütləq izləyin, mən anons eləyirəm. Sabah Günay İbrahimli olacaq bizimlə və ondan başqa qaynaq ustamız, stilistimiz. Burada qonaqlar çox olacaq. Artıq bu iki gündür ki, Elza xan, biz bayram eləyirik. Dünən, bugün bayramdır, çiçəklər, hədiyələr. Sabahdan artıq proqramımız başlayır. Sabah sayfasını Aha. Və elə bu arada mən istəyirəm ki, Chaxtex gəlin bitikindən gözəl bir süjetə baxaq. Xanımlar da özlərinə gəlin ne seçsinlər. Həyat tərzi davam edir. Canlı efirdəyiz sizinlə. Vüqar, çox təşəkkür edirəm. Vüqar buradadır. Flamenco qrupunun bir üzvü və biz çalışacaq ki, hər proqramımızda bir üzvü ya iki üzvü olsun. Bu günləri Vüqar buradadır, Elza xanım. Ümumiyyətlə, akustik musiqini çox sevdiyimdən düşünüm ki... Çox sevirəm akustik gitaranı. Hətta mən bir layihəm var inşallah yaxın zamanda. Biraz vacib işlər var. Onları, yəni ki, sifonik əsərlərim də var ki, Oktyabr 16-sı Muğam Mərkəzində Bəstəkarlar İttifaqının layihəsi və Türk Bəstəkarlar İttifaqından birgə bizim hörmətli dünya şöhrətli bəstəkarımız Firəngiz xanım Əlizadə Bəstəkarlar İttifaqının sədri bir layihədir. 6 mahnı bizdən, 6 mahnı onlardan və 6 şeir bizdən, 6 şeir türklərdən. Çox Ona güzel. Görə orada layihələrimizi həyata keçirdik. İntizar Şadan qrupunu komandasıdır. Şadan qrupuna çıxmışdı.
Yani Şadan çok, Flamenco grubu. İndi bəli, indi əvvəl Şeron qrupunda idi İntizar, sonra indi Şadan Flamenco Şadan grupu Flamenco yaradı. Rəşad var orada uşaqlar. Uşaqlar İntizardı, Ramindi. Yəni ki çox istedadlı uşaqlardılar. Ümumiyyətlə mən gitar alətini çox sevirəm. Mən böyük arzumda ki bilim. Mənim arzumda ki mən gitar alətində bir mahnəçi olmasa ifa edim. Bacarmıram. Öyrədər, Vüqara deyərik, yavaş yavaş öyrədər. Gözəl gitar ustasıdır. Və mən istəyirəm biraz Elçinlə söhbət eləyək. Elçin, sən də oğlun var. Bəli, mən də. Neçə yaşı var? Həyat tərzində yeniliklər var bu il. 10 aylıqdır elə. 10 aylıq. Ay Allah saxlasın. Sağ olun, Allah sizin balalarınızı da saxlasın. Necə bunlar... hissdir? Bunlar mənim həyat tərzimdir. Həyat tərzinizdir? Çox gözəl hissdir. Yəni, onu ifadə etmək mümkün deyil. Siz böyüklər təbii ki məndən yaxşı bilir. Əslində də biz... Aha, biz bugünləri Elza xanım ona görə dəvət elədik ki, Elza xanımın həyatında bir yenilik oldu, qızına toy elədi. Yəni, mən çox qiymət verirəm, diqqət edirəm bu şeylərə. Çünki bir valideyn üçün uşaq önəmlidir. Yəqin elə bunu bilib, bugünləri bizim komanda bu uşaqları bura dəvət ediblər. Mən qoymazdım, xəbərim olmayıbdır. Bilirəm, siz bilsəydiniz qoymazdınız. Qoymayacaqdım. Mən sizin ailənizi çox yaxşı tanıram və... sizə bravo deyirəm ki, bu cür övladlar böyütmüsünüz. İki dənə gözəl, nur kimi gözəl simalı balalar var. Anam böyüdür. Əslində anamı ama hər şey ailədən başqa. Əlbəttə, ananız olmasaydı çətin olardı təbii ki. Çox çətin olardı. Ananıza bravo deyirəm. Mən iş üstündəyəm. Mən işimi işləyirəm. Anam da uşaqlarla da. Ona görə də təşəkkür edirəm şəxsən anama. Mən sizə və ailənizə təşəkkür edirəm ki, gözəl ailəyə görə və Azərbaycan telemekanlarında bəlkə də 5 aparıcı varsa onlardan birisiniz ki, çox gözəl ailəsi var, çox gözəl işi var və çox gözəl siması var. Təşəkkür edirəm, təşəkkür edirəm. Elçin, uşaq aparmışsın istirahətə? Əlbəttə, uşaqla getmişdik. Biraz çətin idi, amma getmişdik. Mən bir də görsən, eşidirəm ki, deyirlər ki, uşaq buradadır, özümüz getdik. Məsələn, mən elə eləməmişəm heç vaxt, heç vaxt. Yəni, uşaqsız getmək maraq olmur. Olmaz, təbii ki, Allahın verdiyi gözəl neymətdir. Təbii ki, onunla, ailənlə birlikdə olmaq, elə bunun özü böyük istirahətdir. Həyat tərzimizə özümüz yenilik gətirməliyik. Həyat tərzimizi özümüz gözəlləşdirməliyik. Həyat tərzimizi özümüz qururuq. Pozitivliyi də, gözəlliyi də. Deyir, yaxşı deyərsən, yaxşı olar. Ona görə də özümüz hər işi görməliyik. Əslində, Lamiya, bizim həyat tərzimizi gözəlləşdirən vacib amillər var ki, onlardan da ən vacibi uşaqlardır. Çünki bəzən görsən, doğrudan da valideynlər uşaqları ciddiyə almırlar, qədrini bilmirlər. İstər ana, istər ata. Uşaq doğulan gündən son mənzilə qədər valideynlə bağlı olmalıdır və valideyn də uşağına.
ne güzelliydi. Bu ne güzeldir Yanka. Bu gruptu. Mikrofonu zahmet olmasa Ezi Hanım. Yanka, xayiş edirəm bu haqda biraz danış. Aha, grup. Bəli, bu mənim təzə qrupumdur. Grace Group, Grazia qrupu. Biz təzə başlamışıq. Bu bizim birinci işimizdir. İnşallah qabaqda lap gözəl işlər olacaq. Aha, gəl yanıma burda. Bura gəl. Aha. Aha, danış. Siz de yaxına gəlin görüm. Çox maraqlı qrupdur. Təzə yaranmışsınız. Çünki bəli, mən bəli. Görməmişəm. Adətən toy məclislərində tez-tez oluram, amma görməmişəm. Bu Bakıda birinci dəfə olub. Birinci dəfədir. Bəli. Bu nə demək idi? Bax bu biz nə prosesdir? Biz bunu bəyənin gəlin qabağında eləyirik. Ya ad günü olanların qabağında eləyirik. A, bu mənim ad günümdə. Bəli, bəli. Mən də Elza xama deyirəm, sən də gəl bura. Biz sizə sürpriz eləmişdik. Sürpriz. Çox gözəldir. Mən düşünürəm ki, siz məclisdə gəlirsiniz və gəlin bəy gedəndə bax belə onları çiçək yağışına gətiririk. Birinci rəqs nə edirlər? Biz çiçək yağışı. Buna deyək çiçək yağışı. Çox gözəldir. Formanız da çox gözəldir. Bax belə aurada. Düzdürmü Elza xam? Gəlin, yanıma gəlin. Mikrofonun birində aha. Elza xam. Fikrinizi deyin də. Mən çox bəyəndim. Çox gözəldir. Mən xanımı tanıyıram. Buna bizim Rəşid Behbudov teatrının solistləri dilə rəqqasları idilər və tanıyıram bu qızları. Hamısı peşəkar rəqqasələrdir. Onlar şləpanızı çıxardım. Çox gözəldir. Zəhmət olmasa. Ezi xanım. Mən başımda bunu. Yox, bir dənə də bunu qoy. Yaxşı qoy. Amma Lamiya xanım bir söz demək olar. Siz bunları görəndə bildim. Super, super, super. Mən bunu görən kimi özüm bir aktrisə, şam rəqsində görəndə dedim ki, maşallah doğrudan da artıq dərk eləyirlər, artıq bundan böyük kompozisiyalar qururlar. Xahiş edirəm qızın papağını qoyaq, qoy. Ona qəşəng. Aha. Getir bir. Buyurun. Lamiya xanım özü bunları Edelweiss şirkəti düzəldib. Bizim siz bəyək sizin için gül düzeltmişler. Aha. Edelweiss. Çok güzel. Edelweiss. Onlar bu şlapaları onlar düzeldi. Bəli, bəli. Edelweiss. Onlar çok mənkəməli eləyirlər. Teşekkürler buradan Edelweiss'e. Bu güzel. Ben öyle yerinde bunlarla əməkdaşlıq eləyirəm. Bak onlar liderle əməkdaşlıq eləyirlər. Sağ olsunlar bu çiçeklere göre. Düzdür, bu birisi çiçekleri mənə şirkətimiz dostlarımız göndərib Sinansis şirkəti Sinansis şirkətində bütün əməkdaşlarını buradan salamlayıram və təşəkkürümü bildirirəm. Bəli. Qızlar Ryanka çox təşəkkür edirəm. Bu gün gəldiniz, studiyamızı gözəlləşdirdiniz və elə bu özəl günümüzdə yanımızda oldunuz. Sağ olun. Təşəkkür edirəm. Qızlar siz getsin, siz əyləşin beləcə. Təşəkkür edirəm. Çox əslində sağ olun. Əslində deyirəm Lamiya xanım. Əslində deyirəm Reyna xanım da əvvəllər bizdə yadınızda olsa belə şlyapaları Leyla Əhmədova bizim çox əvəz olunmaz modelyerimiz. Bəli, hal-hazırda indi çalışırıq onu ilə. Gözəl şlyapalar meyvələrlə edirdi, amma şükür Allaha indi bizim gənclərimiz, mən də yeri gəlmişkən indi bir mahnı oxuyacağım, sizə həsr edəcəm onu. Ax çiçəklərə. İnşallah. Mən istəyirəm ki, bəli, buradan canlı efirdəyik. Ona görə də bugün, yəni dünən axşamdan başlayaraq, ümumiyyətlə dünənki gündən başlayaraq, Instagram səhifəsində, Facebook səhifəsində məni təbrik eləyənlər və kanalımızın ad gününü təbrik eləyən bütün dostlarıma təşəkkür eləyirəm. Buradan çox təşəkkür edirəm. Çox sağ olun ki, varsınız. Əziz dostlarım və informasiya dəstəyimiz Trend Life, Trend Az, Day Az və Milli Az informasiya dəstəyimizdir. Saytlarına təşəkkürümü bildirirəm buradan. Hər birinizə uşaqlar sağ olun. Elçin gəldin. Bilmirəm indi. Mən sizə təşəkkür edirəm. Dəvətiniz üçün çox sağ olun. Dostluğunuz üçün çox sağ olun. Təşəkkürlər. Gözəl proqram üçün çox sağ olun. Maarifləndirirsiniz tamaşaçıları. Və sağollaşmırıq hələ. Əslində sağollaşmırıq və gözəl çiçəklər gəlibdi bizə bibilərdən. Bibilərimə də təşəkkür eləyirəm. Bizə baxırlar yəqin ki. Çox təşəkkür eləyirəm. Yəni bugün bu bizim həyat tərzimizdir. Məncə bu həyat tərzimizdə pis keçmədi həyat tərzimiz. Gözəl oldu. Hələ bu gün ortadır. Axşama qədər çox var. Doğrudan da çox gözəl bir enerji aldıq bu verilişdən. Yəqin ki bizi izləyənlər də çox gözəl enerji aldılar. Biz ümid varıq ki axşama qədər daha da gözəl sürprizlərlə Allah sizləri sevindirəcək. Çox təsadüfən ağ qara rəng geyinmişik. Yəni mən biraz dünən başqa rəng geyindiyimdən bu gün biraz kokteyl üslubunda geyinmək istədim. Yəni ağ qara. Lamiya xanım siz nə giyinsəsizə yaraşır. Çox yaraşır. Elza xanım da eyni rəngdə gəldi. Çox maraqlı oldu mənə ki ağ qara rəngi ümumiyyətlə efir sevir. Efir sevən bir rəngdir. Mən çox vaxt deyirəm ki hərdən elə bir sənət dostlarım var ki mən misal üçün İlqar Xəyal. Mən onu nə vaxt görsəm elə bil biz sözləşirik. Misal üçün o cins geyinir başdan ayağa, mən də cins geyinirəm. Və yaxud da o ağ qara geyinir. Neçə dəfə, artıq bu, 6-7 dəfə biz rastlaşmışıq ki, İlqar Xəyarla biz görüşəndə rənglər eyni olur. Elə bir ki, danışmışıq. Buradan salamlayırıq, İlqarı da verir, sizə dəvət eləyəcək. Ama ağ qara, ümumiyyətlə, rənglər ağ qara, ağ qaradan ibarətdir.
Sonra o ağ qara olandan sonra onlara əlavə olunur başqa rənglər. Başqa rənglər də bax bizim studiyanın rəngləridir. Bizim balalarımızdır. Salonunun bu gözəl rəngləridir. Yəni Dəniz Mebel Salonu bizim həyat tərzi verişinin daimi sponsorudur. Dəniz Mebel evlərimizin ən seyirləci güşəsidir. Həzi xanım rahat idi də mebeldəsi. Çox rahat idi. Qəşəng rəngi də gözəldir. Dünən Könül xanım o dəqiqə soruşdu ki, hardadır, necədir? Könül belə şeyləri sevir. Rəng baxımından da çox gözəldir, çox rahatdır, bəli, çox. Ümumiyyətlə də mən istəyirəm deyim ki, Dəniz Mebel Salonunda gözəl mebel dəstləri var. Yataq, yumşaq, qonaq dəstləri. Üç birində kampaniyamız davam edir. Babək prospektində yerləşir. Yeni gözəl kolleksiya vardı ki, inanın ki, Dəniz Mebel Salonunda çox gözəl mebel dəstləri yenicə daxil olub. Elə getsəniz, görsəniz daha yaxşı olacaq. Baş sponsorumuzdur. Və istənilən rəngi seçməyə biləcəksiniz. Ən əsası da indi istəyirsiniz sürətə baxaq. Daha sonra yenə buradayıq. Davam eləyirik. Davam eləyirik. Dəniz mebelin gözəl mebellərini gördük. Və ən əsası, düşünürəm ki, həyat tərzində bizimlə bölüşmək üçün hər kəs müraciət eləyə bilər. Hər kəs də bu studiyaya gələ bilər. Yəni studiyada söhbət ondan getmir ki, ancaq məşhurlar olmalıdır. Həyat tərzi hər birimiz üçün var. Hər bir şəxs üçün, deyilmi? Bəli, özdə elə rənglər seçmişsiniz ki, insan burada əhval-ruhiyyəsi daha da yüksəlir. Çünki bu ilin dəbdə olan rənglərindən də, yaşıl tondan da istifadə etmişsiniz. Özünüzü də gözəl görsənirsiniz. Necədir dizaynı studiyamızın? Super, mən bəyəndim şəxsən, çox bəyəndim. Lider televiziyamıza təşəkkür edirik. Əlbəttə, lider televiziyasının peşəkarlarına təşəkkür edirik ki, çox gözəl studiya yaradıblar sizin üçün. Aha, və düşünürəm ki, adətən deyirlər ki, proqrama kimlər gələcək, sabahları bizim qonaqlarımız olacaq, stilistlərimiz olacaq, Leyla xanımı dediniz. Leyla Əhmədovanı mən 97-98-ci illərdən çox yaxşı tanıyıram və buradan salamlayıram, gözəl modelyarımızdır. Fəxriyə xanımı salamlayıram. Buradan Fəxriyə xanım Xəlifova. Deyim ki, Fəxriyə xanım da artıq sayma seçmə modelyerlərimizdir, həm insan kimi gözəldirlər. Çox gözəl insandır. Həm də işləri, bəli. Hamısını bir-bir dəvət eləyəcəyik. Mən istəyirəm ki, xanımlar və bəylər bax, bu studiyadan baxanda saat yarım ərzində ancaq pozitiv enerji alsınlar. Və bu pozitivliyə nə daxildir? Biz sabah geyimlərdən də danışacaq, stildən də danışacaq, saçdan da. Saç ustamız, saç ustası deməzdim, saç qaynağının ustası var İslam. Buradan onu da salamlayıram, sabah gözləyirəm studiyamızda. Günay xanımın İbrahimlinin saçlarını düzəldib, qaynaq eləyibdi. Sabahları biz onu göstərəcəyik. Yəni, artıq studiyamızda çox maraqlı qonaqlar olacaqdır. Sizin kimi. Yəni, dünəndən başlayaraq düşünürəm ki, maraqlıdır. Çünki hamı yazır, hamı deyir ki, baxmışıq studiyaya, verilişə baxmışıq. Və bundan başqa da Çaxdıq Smod evi bizə sabah öz gözəl geyimlərini təqdim edəcək, modeli gələcək, geyimlər əynində bizə baxsınlar. Xanımlar, bəylər, gözəl bir həyat tərzi keçirmək istəyirsinizsə, onda hər həftə içi, hər gün saat 14:30-da Lider televiziyasının həyat tərzini izləyəcəksiniz. Çünki biz sizin həyat tərzinizi hər gün dəyişəcəyik. Və elə bu arada mən sağollaşmaq istəyirəm. Bu da bizim bugünkü həyat tərzimiz idi. Ayın 2-si sentyabr, kimin ad günüdür? Hamınızı təbrik edirəm, ürəkdən təbrik edirəm və hər bir kəsə can sağlığı arzulayıram. Həyat tərziniz daima super olsun. Elzi xan, buyurun. Sağollaşdım sizinlə. Sabah görüşəcəyik, eyni vaxtda, eyni zamanda. Mütləq bizə baxın. İncələrdən sən incəsən Güllər içəsən
yaramazın. Bir-bir çəkərəm nazın. Olsa bir qucaq çiçəyim. Bir çekerem nazım olsa bir kucak çiçek.